imanı çox olan və yaşı çox olan imam dayanmalı yoxsa qirayəti, yəni Quranı düzgün oxuyan? Təbii ki, qirayəti düzgün olan. Çünki namazda əsl olan budur. Sən nə bilirsən, onun imanı çox deyə azdır. Əsl olan qirayətdir. Bir insan qirayəti gözəldirsə, o insanları imam durmağa daha layiqlidir. Və doğrusunu Allah bilir. Əs-səlamu aleykum və rəhmətullahi və bərəkatuhu. İhlasla.com saytı tərəfindən təqdim olundu.